Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın iştirakı ilə Azərbaycan-Türkiyə sənədlərinin imzalanması Qarabağda yeni infrastruktur layihələrinin qurulmasına hesablanıb. Bununla bağlı sənədin imzalanması zamanı Azərbaycan Prezidenti Türkiyəli həmkarını Şuşaya dəvət etdi. Biz danışdıq ki, Şuşa şəhərinə yeni avtomobil yolu, Türkiyə şirkətlərinin inşa edəcəyi avtomobil yolu inşa ediləndən sonra bərabər İnşallah Şuşa şəhərinə gedəcək. İnşallah. Nahçıvan'ın Zengilan'a, Zengilan'dan kuzeye bütün bu yollar yapıldığı zaman hava değişecek. Dedik buraları bitirdi, ondan sonra da bir Şuşa'ya gelelim. Bir Şuşa'da beraber olalım inşallah dedik. Şuşa bir tarih. Şuşa'yı o tarihiyle yaşamak, görmek hakikaten bizler için de bir aşk. Bunu da yaşayalım. İnanıyorum ki şimdi biz bu yaz mevsiminde bile geldiğimizde inşallah Karabağ'ın nasıl değiştiğini de göreceğiz. Bundan hiç şüphe durmuyorum. İki ölkə başçısı arasında imzalanan sənədə əsasən Qarabağda qurulan infrastrukturun icrasına Türkiyə şirkətləri də cəlb olunub. Öncə yol və nəqliyyat sisteminin qurulmasından başlanacaq. Prezidentin sərəncamına əsasən Əhmədbəyli-Füzuli Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisini davam etdirən Avtomobil Yolları Dövlət Agentliyi Türkiyənin BMC AS şirkəti ilə imzaladığı anlaşma protokoluna görə Kəlbəcərdə yeni yolun çəkilməsinə başlayacaq. Gəncədən Göygöl istiqamətindən Toğanalı istiqamətindən Kəlbəcərə Kəlbəcərdən İstisuya və Kəlbəcərdən Laçına doğru olan Respublika əhəmiyyətli yollarımız var ki, onlar da tam olaraq yenidən qurulmalıdırlar və həmin deməli yenidən qurma prosesinə, layihəyə də Türk şirkətlərinin cəlb olması nəzərdə tutulur. Artıq bir neçə şirkətlərlə bu çərçivədə danışıqlar aparılıb. Yaxın müddət ərzində təbii ki, həmin şirkətlər də cəlb olunmaqla həmin istiqamətdə də yolun tikintisinə artıq başlanılacaq. İlkin hazırlıq işləri görülür həmin istiqamətdə Kəlbəcər yolunda. Bununla da yol və nəqliyyat infrastrukturunun qurulması ilə bölgəyə yeni nəfəs gələcək. Həmçinin Bakı Nəqliyyat Agentliyi ilə Türkiyənin BMC Otomotiv Sənaye və Ticarət Şirkəti arasında anlaşma protokolu imzalanıb. Daha 320 ədəd orta və iri tutumlu avtobus alınacaq. 170 ədədi 9, 150 ədədi isə 12 metrlik olacaq bu avtobuslar sənişin daşıma tələblərinə tam cavab verir. Yeni müasir və rahat 9 metrlik avtobusların gətirilməsi isə xüsusilə daha çox kənd və qəsəbələr istiqamətində müasir sənişin daşıma xidmətlərinin göstərilməsinə imkan verəcək. Xatırladaq ki, Türkiyə şirkətləri ilə imzalanan müqavilə təkcə nəqliyyat sektorunu deyil, digər sahələri də əhatə edir.